Hər gün ərzində təxminən 5 xəstə əməliyyat edirik ortalama və bunların içərisində çox-çox az sayda xəstə qeydə alırıq, video görüntü çəkirik. Düşündük ki, bu xəstədə də bunu etmək vacibdir. Məqsədimiz tibbi maarifləndirmədir. Çünki bir çox hallarda pasiyentlərin bizdən soruşduğu suallardan biri də olur ki, doktor, daha əvvəl əməliyyat keçirmişəm, açıq üsulundan damarımı kəsiblər, çıxardıqlar və s. və s. Mənə indi lazer əməliyyatı olarmı? Deyirlər ki, tək bir dəfə açıq əməliyyat olunduysa, təkrarlansın, yenə açıq əməliyyat olunmalıdır. Qətiyyən elə bir anlayış yoxdur. Biz hər zaman deyirik, lazer əməliyyatı bütün hallarda ən üstdədir. Bu xanım 42 yaşındadır və sağ baldırın bu hissəsində gördüyümüz bir çapıq sahəsi var və dizin alt hissəsində də belə bir kəsik hissəsi var. Eyni zamanda sol ayaqda da ayrı-ayrı yerlərdə kəsik var. Bu adam 8 il öncə açıq üsulundan damar əməliyyatı keçirilibdir. Təəssüf olsun ki, əməliyyat vaxtı aparılan kəsik fonda xəstənin təxminən bura qədər olan hissəsinin damarı çıxarılıbdır və əslində problemin kökü bu bölgədə deyil də, bu görülən hissə buradır. Problemin kökü bud hissələrdir, ayağın bu qasıq nahiyəsində olan bölgəsindədir və həmin kök qaldığı üçün təkrarlanma olubdur. İndi isə biz lazer əməliyyatına həmin o problemin kökünü aradan qaldırırıq. Biz artıq ana damar səviyyəsində olan lazer əməliyyatının hissəsini yekunlaşdırırıq. Əməliyyat biotek lazer katetridir. İki həlqəli biotek lazer katetrini görə bilirsiniz. Və dönə-dönə vurgulayıram. Əməliyyat yalnız yerli keyitmədir. Yəni burada hansı bir beldən və ya uyğun anesteziyadan söhbət getmir. Yalnız işlədiyimiz sahədə yerli keyitmə aparılıbdır. İndi isə bu qıvrım damarları aradan qaldıracaq estetik olaraq, ondan da əməliyyat bitir.